Hər vaxtınız xeyir, hörmətli dinləyicilər, hörmətli həm vətənlərim, həm şəhid anaları, Qarabağ əlilləri, Azərbaycan vətəndaşları, Azərbaycan anaları. Sizə müraciətim budur ki, bizi bugün hansısa bir şərəfsiz, hansısa bir qeyrət, atasını, anasını tanımayan Fuad Muradovlu adlı bir şəxs şəhid analarını təhqir edir. Şəhid analarına nə layiq sözlər deyil. Analar haqqında, şəhid analar haqqında lazımsız söhbətlər, söhüşlər, nələr, nələr, nələr deyil. Üzümü buradan tut sənə deyirəm, ay Fuad, ay anası bəlli, atası bəlli olmayan Fuad, sənin atan Azərbaycan əskəri, Azərbaycan şəhidini satırdı Qazaqda, pulla satırdı. Ancaq mənim oğlum 14 yaşından vətəni qorumağa getdi. Vətən uğrunda da şəhid oldu. Sənin atan kimi alçaq bir kişinin oğlu deyildi. Qeyrətli bir kişinin oğluydu. Mənim kimi namuslu, qeyrətli bir ananın oğluydu. Sənin anan kimi şərəfsiz bir ananın oğlu deyildi. Görünür sənin anan hansısa erməni generalından dünyaya gətirib. Ona görə də sən şəhid anaları haqqında belə sözlər deyirsən. Sən, mənim əlim olacaq, sənin yaxan olacaq. Sən mən səndən əl çəkməyəcəm. Səni dünya məhkəməsinə verəcəm. Sən ümid olma ki, mənim əlimdən qutaracaqsan, qutarmayacaqsan. Mən elə bir anayam ki, mən anayam. Sənin anan kimi şərəfsiz ana yox. Mən bir şərəfli anayam. Mən 8 evlat böyütmüşəm. Şərəfli evlatlar böyütmüşəm. Sənin kimi şərəfsiz evlat böyütməmişəm. Xalqını satan, analara, bacılara, xalq şəhidini, vətən uğrunda gedən balaların anaları haqqında nə layiq sözləri deyən oğullarının anası deyiləm. Layiqli, vətən uğrunda canını verən oğlanların anasıyam. Mən bu vətənə iki şəhid vermişəm. İki şəhid qurbanım var mənim bu torpaqlarda. Mənim haqqım var ev dağılmağa, torpaq dağılmağa, nə istəsəm dövlətdən tələb eləməyə. Səninsə haqqın yoxdur. Çünki sənin atan vətən xainidir. Xalq xainidir. Sənin atan Azərbaycan xainidir. Azərbaycan şəhidlərini satan, evləni Azərbaycan əskərlərini tüb əsir verən alçağın alçağı olub sənin atan. İndi də deyir Qazaqda oturub, məhkəmənin qabağında satqınlıq edir. Satqın atanın satqın oğlu, alçaq oğlu. Sən mənim əlimdən qutara bilməyəcəksən. Mən sənə ömür boyu, necə deyək, torpağım üstündə məni öldürsələr varmı? Mən səndən əl çəkməyəcəm. Sənin ağlınına buna getməsin. Karantin qutarır. Qutaran kimi gör prezident aparatına necə hücum çəkirəm. Sənin o polisin varmı ha? Sənin topladığın polis. O qeyri-qanunu polislərin. Onların da vayına oturacağım. Sənin də vayına oturacağım. Gör bunu dünya məhkəməsinə, dünyaya yayacağım. Sən kimi şərəfsiz Azərbaycana layiq deyilsən. Sən vətən xaininin xain oğulsan. Sən kimsən şəhid analarına deyirsən ki, nə bilim nə idarələrdə, mitinglərdə, nə bilim haralarda, nə bilim nə işlər görür. Əxlaqsız sən anandır, bacındır. Əslin nəslin kökün evindəki xanımındır, arvadındır. Arvadın səni işə göndərir, özü nə bilim kimlərin qoltuğundadır. Yəni sən öz ailənin namusunu diqnə. Sənə xalqın şəhid analarının, şəhid ailələrinin namusu qeyrəti qalmayıbdır. Onların qeyrətli ailələri var. Onların namuslu ailələri var. Sənin kimi namussuzun ümidinə qalmayıblar. Sən get öz qeyrətini, namusunu qoy. Necə olur ki, sən cibdə gəzə bilirsən? Ay, bir qeyrət. Hansı vəsaitlə almışsan o cibi? Hansı vəsaitlə almışsan o evləri, o mülkləri? Nədən eləmişsən əldə? Xalqın malı ilə, xalqın pulu ilə. Mənim vətənimin 9 iqlimə malikdir. 12 iqlimin 9-u var. Yeraltı yerisi sərvətləri var. Mənim sərvətim var. Mən bu xalqın, dövlətin xanımıyam. Bu dövlətin anasıyam. Mən sənin kimilərin yox. Layiqli oğlanlar yetişdirmişəm. Layiqli qızlar yetişdirmişəm. Sənin kimi alçaq, bir namus, bir şərəf, vətən xaini, xalq xaini yetişdirməmişəm. Bax mənim oğluma, bax. Gör onun cəsətinə, onun cürətinə bax. Bax, kör ol. Mənim oğlum şərəflə öldü. Səni şərəfsiz öləsən. Anan tikələrini yığsın, parça-parça olasan. Əvvəlcə mənim kimi nəliyəsən. Mən bala deyib neçə deymişəm, iki bala deyib nəliyirəm, bu torpaqlara verdiyim iki balanı nəliyirəm. Sənin anan, səndən qabaq sən nəliyəsən, bala deyib tikələrini yığasan, balalarını yanasan, sonra sən parça-parça olasan, anan yana, yanasan səni, səndən əl çəkməyəcəm. Səndən əl çəkməyəcəm, sən ümid olma ki, mən səndən əl çəkəcəm. Çəkən də deyiləm. Mən
xalq müəllimiyəm, xalq anasıyam, Azərbaycan şəhidinin anasıyam, şərəfli bir anayam, namuslu bir anayam, sənin anan kimi namussuz, qeyrətsiz ana deyiləm. Mənim oğlum sənin kimi qeyrətsiz atanın oğlu deyil, qeyrətli atanın oğludur. Onlar, mən qeyrətimlə, namusumla 8 bala böyütmüşəm, sənin kimi şərəfsiz böyütməmişəm. Get sən özünün, bax arxına, özünə güldünə, özünü tamamla günə. Salamun aleyküm, Azərbaycanımın şəhid anaları, şəhid ailələri, şəhid qardaşları, şəhid yaxınları, şəhid bacıları, şəhid xanımları. Mən bir şəhid ailəsi olaraq bugün sizə bir Azərbaycan qadını kimi, bir vətənpərvər qadın kimi, bir şəhid ailəsi kimi burdan səslənirəm. Hər gün bir Fuadlar çıxacaq, Toliklər çıxacaq, Samaraldalar çıxacaq, Bayram Nurlular çıxacaq, bizə ağızlarına gələni deyəcəklər, biz haqlı olduğumuz yerdə susacaq, onlar da kimlər tərəfindən mailələşdirir, onlara yaldan, yapbaldan verib danışdırıb, indi də şəhid ailələrini əyaq altı eləyəcəklər. Fuad kimdir? Mən tanımıram Fuadı. O günləri baxmışam sosial şəbəkədə ki, Azərbaycanın şəhidlərinin analarını təqqir etmiş. Devlət bunlara belə yardım edirmiş, onu edirmiş. Sən də get şəhid ol, sənin də anan alsın. Nə var ki bunda? Biz necə alırıqsa, sənin anan da alsın elə. Sən tərəfdən alsın. Sən atası tərəfindən atırılmış bir ünsürsən. Qardaş tərəfindən, ailə tərəfindən silinmiş bir insansan. Sən nə demək istəyirsən, sən kimin tərəfindəsən? Mənim şəhidlərim getdi, şəhid oldu ki, sənin kimi bir mikrob, ünsür, dəli, sən ağzını açıb şəhid analarına, şəhid ailələrinə söz mü deyəsən? Mən mitinglərə çıxıram, mən xalq rəhbəsiyəm, mən xalqın vətəndaşıyam, Azərbaycan vətəndaşıyam, mənim qardaşlarım da xalq rəhbəsiydi. Nə oldu? Getdi, şəhid oldu. Bəs sən niyə olmadın? Sən niyə şəhid olmursan? Sən də ol, qoyub bizə verilən o yardımlardan anana da verilsin. Mən hələ yardım görməmişəm. Heç yerdə mənim gəlirim yoxdur. Mənə yardım eləyən qohumum, əqrabamdır. Mən bir devlətin yardımını görmədim hələ. Görmədim 26 ildə mən ev üçrətindəyəm, mənim evim belə verilmədi. Sən bizim nələr çəkdiyimizi bilirsən, nələr yaşadığımızı bilirsən, amma sən yeyirsən, porsuğa dönürsən, şəhidlərin tökülən qanlarının üstündə yeriyirsiniz, torpaqlarımız alınmıyıb, şəhidlərimizin qanı alınmıyıb, üstəlik də şəhid ailələrini, analarını təhqir edirsiniz. Yəni, o qədər gözə aldınız da bu şeyləri. Mən buradan səslənirəm bütün şəhid analarına, bütün şəhid yaxınlarına, qohumlarına, əqrabalarına səslənirəm buradan. Hər kəs qalxsın, sözünü desin. Artıq bəsdirin. Bizim az canımızı yığın boğazımıza. Qarantin vəziyyətində aşsız damladığınız bizi bəsdir. Hələ bir də təqqir edirsiniz, hə, bizləri. Ay, ürəyimdən su içmiş. Fuad, anan ürəyimdən su içsin. Bu başımı örtülən bu yaylıq var, qara yaylıq. O ananın başını örtülsün. Gözümdən axan qan yaş var. O ananın gözündən axsın. Sinəmdə dönəm-dönəm yaralar var. O yaralar ananın ürəyindən açılsın. Sən kimsən ki bizi təqqir edirsən? Kim vermiş o haqqı sizə? Devlətin başçısı İlham Əliyev. Sağ buradan səslənirəm. Az belə insanlara bizə əyəq altı etdir. Sən hələ bizim şəhidlərimizin qanını al. Çünki boşdursan buna bir başlı kimi. Sən bizim torpaqlarımızı al. Sən bizi belələrinə əyəq altı etdirmə. Biz bu torpağın vətəndaşıyıq. Və qardaşlar, oğullar, ərlər vermişik. Vətən yolunda. Haqqın sözünü deyən oğlanlar hamısı içərdə yatır. Qalanı da şəhid olmuş. Belə ünsürlərə də bizi əyəq altı etdirirsiniz. Heç mi Allahdan qorxmursunuz siz? Heç mi Allah qorxunuz yoxdur? Bizim ürəyimizin yangını siz bilmərsiniz.
Çünkü siz yanmadınız. Size bu ağır şeyler yaşatmadı Allah, ama bize yaşattı. Ben de indi diyelim ki Allah'ım, bize bunu yaşatanları sen de yaşat. Az bizi ağladın. Az bizi incitin. Allah belanızı versin sizi. Bizim onsuz yüreğimiz yaralıdır. Her şeye el attınız. Her zulmü verdiniz bu halka. İndi de bizlere el attınız. Siz bize borçlusunuz. Bizim şehitlerimize borçlusunuz siz. Onları kanını almalısınız siz. Bize destek olmaktan bizi bugünlere zalınsınız. Bizi ağlatan sizsiniz. Allah da siz ağlatsın. Allah da sizi meleğe koysun ananızı. Fuat kimileri bestirin, bizden el çekin. Bizim yüreğimiz yaralıdır. Allah'ın belasına suç gelin sizi. Yüreğimden su için. Gözümden akan bu kanlı yaşlar ananızın gözünden aksın. Fuat seni kan kus. Devlet başçısı İlham Aliyev. Ben senden bir şehit ailesi gibi talep edirəm. Xahiş etmirəm. Bu Fuat kimdirsə al bunu at içəri. Hakkın sözünü deyən oğlanları necə attın içəri günahsız yerə. Amma bu hakkın sözünü deməyən at içəri. Biz şehit ailələrini təhqir eləməyin. Bizim ürəyimiz yaralıdır. Allah sizin ürəyinizə dağ çəksin. Deyirsən ki, hökumət şəhid ailələrinə ev verib, torpaq verib, sosiallarla şərait qulundan təmin edib. İndi mən də sən sual verirəm və göstərirəm. Bu ev verir mənə, sən hökumətini, 30 ildə mənə verdiyi bu evdi, 30 ildə mən əlimə verdiyi torpağı dünən alıb. Həmin o torpaqdan danışırsan, sənin dilin var danışmağa. Çünkü haram çöreğiyle büyüdüm sen. Halal çöreğiyle yok. Halal çöreğiyle büyüyen benim evladımdı. Şehit gitti. Torpağı da seven olardı. Şehitlerdi. Anağı da seven olardı. Vatanı da seven olardı. Sen yok. Haram pulla büyüyen. Ne temizin haram pulla büyüdüm sen. Dedim meyitleri sata sata seni büyüdü. Şehitleri sata sata. Ermeniden pulla alıp bize pulla satan. Sen o pulla büyüdün. Senin haram bundan da öz balalarını böyüdürsen. Vicdansız, edidesiz. Hele bundan tutarmayacağım seninle. Budur da ne verdiği. Sen hükümetin şehit anasına verdiği ev budur. Gel gel yaşamın içinde. Sen villa da yaşa. Benim oğlum şehit olsun. Onun kanı tövlen torbağında sen villa yaşa. Villa da yaşa. Ben ise burada yaşayayım. Pıs sene edidesiz. Sosyal puldan danışırsan. Deyirsen ki hükümet sosyal pul da verir. Her tarafı təmin edir. Hökumətin mənə verdiyi, mənim uşağımın qan pulsun. Mən o işi, o qəbriz hökumət düzəltməliydi. Aldığım 11 min manat. Mənim evladımın qəbri yoxdur. Ona qəbir qayırmışam. Yalanla. Anın ürəyinə dağ çəkilsin mən çəkdiyi əzabdan. Mənim ürəyinə çəkilən dağdan sənin də anın sinəsini ilə dağ çəkilsin. Senin de anın mezarsız kabire yalvarsın. Onda biler ki evlat dağı nedir? Onda biler evlat acısı nedir? Köpek oğlu, vicdansız, edilesiz. Ben 11 milyon mel evladıma kabir yoktur. Hansı ana, hansı ana öz elleriyle